Salam, sabahınız xeyir olsun. Çox dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. 26 iyul həftənin 3-cü günü yaşayırıq. Monitorda özümü görmürəm, birbaşa sizə baxıram. Birbaşa sizi görürəm, sanki mənim verişimdə, mənim yanımda siz dəyərli izləyicilərimiz. Bugünü çox maraqlı inşallah ki, bir efirlə qarşınızda olmağa çalışacağıq. Çünki bugün qonağım bəyəfəndidir, dünən xanım idi. Bugün çox gözəl bizim Space Silik kanalımızın dəyərli aparıcısı Nail Kəmərli bərabər olacaq onunla. Bugün və çox maraqlı söhbətlərimiz olacaq. Deməli, gündəmdə olan yəni, YouTube mu, yoxsa televiziya mı? Bizi izləyin. Sizə də çox maraqlı olan suallar verəcəm Nailə. Və bir də bizə zəng vurarsınız, dəyərli izləyicilərimiz. Zəng vurun, gözəl sözlərinizi deyin. Həftə içi, həftə sonu haralarda istirahat edəcəksiniz? İstirahatdə misiniz, yoxsa evdən izləyirsiniz, işdən izləyirsiniz? İstirahatda olan hər kəsə gözəl istirahat arzulayıram və pozitiv bir sabahla, pozitiv bir günə başlayırıq. Biz nə hazırlayacaq? Daha doğrusu Nail. Baxıram, elə danışa-danışa gözüm buradadır ki, Nail üçün bəhbəyinə gözəl göylər var burada. Yəqin kükü hazırlayacaq. Kükü hazırlayacaq, görək necə hazırlayacaq. İlk dəfədir ki, qarşılaşırıq yəni biz. Mətbəx verilişində. Gəldi mi mənim qonağım? Dəvət eləyim mi? Bəli, dəvət eləyəcəm. Qonağım dediyim kimi çox dəyərli aparıcımız, Space TV kanalının əməkdaşı. Oradan baxıram, deyir ki, mən yemək pişirəcəm. Nə danışırsınız? Belə şey ola bilməz. Gəl, narahat olma. Biz bərabər şəkildə onu doğrayıb pişirəcəyik. Orada bir problem yoxdur. Sənin üçün özdə Şəbnəm çox asan bir yemək hazırlayıb, Nail. Kükündən asan heç nə yoxdur. Gəl, gəl, çıx görək. Gəl, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiz, Nail? Çox sağ olun. Siz necəsiz, buyurun. Sabahınız xeyir. Deyirəm, cəmaat evindən gələndə gecikmir. Sən buradan ikinci mərtəbədən birinci mərtəbəyə düşənə qədər efirimiz başladı. Haradaydınız? İş, işdən işə gəldim. İşdən işə gəldiniz, xoş gəldiniz. Sağ olun, çox sağ olun. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Sabahlarımız uğurlu olsun hamımızın, bizə baxan izləyicilərin. Bu səhər tezdən evdən çıxanda insanın ən birinci Allah Taala ağlını başından almasın. Amin, inşallah. Yəni, nəfsinə qalib gələ bilsin ki, səhər tezdən çıxıram, nəfsimizi qalib gələ bilsək, başımıza yaxşı şeylər gələcək. Burada amma nəfsimizə qalib gələ bilmirik. Mətbəxtə, mətbəxtə. Burada mümkündür. Nail, burada mümkün deyil. Burada yeməyin qoxusu gəlir. Burada özü kükü. Kükü ən sevdiyim yeməklərdəndir. Sən nə sevirsən kükünü? Kükünü bəli, sevirəm. Amma kükünü bu göy-göyərtisi ola Qazax göy-göyərtisi. Bizim kəndin göy-göyərtisi. Qazaxlısız. Bəli, kəmərli. Dinaş təlli sazım Şirvan elində. Dur gedək Qazaxa bir salam verək. Vaqiflə bir yerdə cıdır düzündə. Eşq olsun, eşq olsun. Gəlir səndə də bir şey var, yoxdur. Qazaxa gedərik, Qazaxı çox sevirəm, mən olmuşam Qazaxı dəfələrcə. Kənan müəllimi də götürək. Çox gözəl yerdir. Bizim Qazax adı gələndə Səməd Vurğun yada düşür də. Yada düşür, elə bilirəm ki, romantik bir rayon, şəhər, romantik insanları var. Düz deyirəm, ə? Qazax rayonu, valla. O təbiət, gözəllik. Səhər tezdən durursan, o ağrın aləm, dərin aləm, nə verim, nə yiyirsən. İndi o göyərtilər bilmirəm, Qazaxdandır ya yox, yalan deyərəm. Amma biz onu elə qəbul edib, elə yiyərik və elə düşünərik ki, elə bu bizim kətdən gəlibdir. Qazaxın özündənsiz rayonu. Kəmərli kəndinə. Buradan ateşli salamlar. Qazaxa salam deyirəm, Kəmərli kəndinə xüsusi salam deyirəm və reklamlara ayrılırıq. Reklamlardan sonra Qazaxdan 100% bilirəm zənglər gələcək. Reklamlar. Və reklamlar çox qısaydı. Biz davam edirik. Bəli, Nail. Nail, sən özün orada özlüvə çay hazırlıyorsan. Çay hazırlıyor, hə, puyer çayı. Mənə də verəcəksən o çaydan. Bəli. Bu çay puyer çaydı. Baxın bir dənə, birinci dəfə deyə şey görürəm. Yəni, bunu mənə bu narkotikdə əziyyət çəkən insanlar var ki, rehabilitasiyada müalicə alırlar. Bəli. Orada müalicə aldıqları zaman bunlara çay verirlər. Çinin
puer çayı deyilir. Bu nədir, nə üçündür? İnsanın bədənində olan hansı ki o... Nikotinlər, bir hamısını təmizləyir. Yəni ona qarşı istəyini azaldır da. Yox, istək söhbəti deyil. Yəni enerji verir insana, immuniteti gücləndirir, daha sonra təzyiqi normallaşdırır. Necə ki bu... Energetik içkilər içir ya biz, məsəl üçün gün ərzində, məsəl üçün balla suyu qarışdırıb içirik ki, enerji verir. Bu da həmsinin Çinin istehsalıdır. Bəli, bəli. Çinində də çaylar çox olur axı. Bəli, ən gözəl çaylar da elə. O çaylardan biridir. Yəni, gedəndə sağ olsunlar, mənə də verirlər. Nə gözəl. Siz də bugün bizə, indi bilmirəm, başa düşmədim, amma indi görək ondan bir dalt nə hiss edəcəyik biz. Məndə deməli var idi, belə bir yumur, belə açılırdı, çiçək olurdu beləncinə. Onu belə açıq çaynikdə mən dəmləyirdim, o gülün açmağını gözləyirdim ki, isti soğuna dəydikcə, dəmləndikcə gül belə gözəl çiçəyəcək. Tamaşaçılar, bir xanımlar ən çox da onu bilirlər. Bu puer çayıdır, puer. Yəni insanlar... İstəsələr, maraqlana bilərlər internetdə, puer yazıb, nə üçün? 510-84-34 şəhər nömrələrindən bizə zəng vurun dəyərli izləyicilərimiz. Çox maraqlı başladıq həqiqətən də. Qərbi bir pozitiv enerji keçdi mənə sizdən. Can, sağ olun. Həqiqətən deyirəm. Adətən efirdə qonaqlarım olanda fərqli-fərqli yanaşmalar olur. Yəni, elə qonaq olur ki, yox, normal idi. Elə qonaq olur, məsələn, gəlir, baxıram onun üzünə və məni burada əsnəmək tutur, elə yatmaq istəyirəm, amma məcburam danışım. Amma elə qonaq da olur ki, o özü enerjili olur, ötürür və çox gözəl də bir söhbət alınır və tamaşaçılarımıza da zaten bu lazımdır, bunu ötürməliyik biz. Nail, sizin verilişdən istəyirəm danışaq bizim Space TV kanalındakı. Verilişdən təbii ki, tamaşaçılar izləyirlər, bilirlər, amma siz yenə də xatırladın, həftə içi neçə gün olur, nə olur. Bir də YouTube-la televiziyanın hal-hazırdakı olan durumu. Neçə dənə çay atırsınız onun üçünə? Fərqini. Bir adama 3-4 dənə düşməlidir bundan. Bunlar hazırlayıblar belə, məsəl üçün, bunlar adətən belə yumru halda olur yekə. İndi açılacaq o, yəni? Yox, yox, yəni gələndə satışı yumru halda olur. Bunlar özləri üçün düzəldirlər ki, məsəl üçün, çölə bayra çıxanda eləyəndə daha yekəni üstündə gəzdirmirlər də. Belə balaca-balaca hazırlayırlar. Alo. Alo. Sabahınız xeyir, Nailə xanım. Sabahınız xeyir olsun, Aygün xanım. Hay can, necəsiz? Xoş gəldiniz. Yaxşıyam, çox sağ olun. Sizlər yaxşı olasınız. Aygün xanım, çox uzaq deyiləm, yaxınlanam. Mən bunun vətəni Qazaxdanam. Ay, mən dedim Qazaxdan zəng gələcək bizə, gördünüz mü? Yox, zəng bulmamışam, Aygün xanım. Bakıda yaşayıram. Bakıdan zəng vururam. Sadəcə, inanmışsınız, Qazaxadı çəkdiniz. Necə deyim, elmi, obamı, o qədər sevirəm, o qədər qiymətləndirirəm. Sizlərə təşəkkür edirəm. Süpersiniz. Bəli, Qazaq. Mən bilirdim zəng vuracaqlar, gördüm. Çünki mənim tamaşaçılarım hər yerdən bizi izləyirlər. Hər yerdən. Çox bəyənirik. Çox sağ olun. Verilişinizdə uğurlar arzulayırıq. Teşəkkür edirəm. Var olasınız həmişə. Çox xoş oldu, Elmərə xanım ləzzət elədi mənə, yəni Qazaxdan deyən kimi, yəni burdan zəng vursanız da, yəni təbii ki, eliniz, obanız Qazaxdır, yəni Qazaxdır, eşidən kimi yığdınız, təşəkkür edirəm. Nail mənim bilirdiniz ki, Nail kəmərli Qazaxlıdır, bindi bildiniz, hə? Yox, yox, bilirdim, Nail mənim. Elə kəmərli soyadı. Yox, kəmərli mən kəndimə görə özümə götürmüşəm. Gözəl saf çalan oğlumuz. Vüqar Bəxtiyar da kəmərlidən də Nail müəllim yəqin kimi deyir. Elimizin, obamızın qeyrətli, gözəl oğlanlara, sizin hər birinizə uğurlar arzulayıram. Sağ olun, sağ olun. Çox sağ olun, Elmərə xanım. Sizə çox təşəkkür edirəm. Mənim Qazaxdan çox sevdiyim, tanıdığım ailələr var burada yaşayan. Cəmilə xanım, mən Qazaxlı çox sevirəm Cəmilə xanımı. Bir bərabər şəkildə biz... İngiltərəyə, Londona toya getmişdik. Bütün, deyim sənə, Qazaxlıların toyuna getmişəm. Mən burdan İngiltərəyə, bir düşün. Ooo, nə gözəl. Bəli, hamısı Qazaxlılar idi orada. Qazax toyunu orada yarada bilmişdilər. Mən yaratmışdım orada. Saz, nə biləmiş. Mən, saz yox idi, türk sazı. Türklər idi ansambl. Amma ifaçı bir tək mən idim. Yəni, məclisdəkilər də, yəni Azərbaycan, hamısı Qazaxlılar idi. Bir də oradakı İngilislər falan. Yəni, burdan İngiltərədə Qazax toyuna getmək nə deməkdir? Və ona görə deyirəm, salamlayıram, mən elə burada hamısını salamlayıram, İngiltərədə mən izləyirlər.
yəqin ki izləyirlər. Hər kəsi salamlayıram və buradan Cəmilə xanımı da öpürəm çoxlu-çoxlu. Yəni Qazaqla bağlı dedin elə gələcəyə. Çünki şeiriyyat doludur. Gedərik bir dəfə inşallah. Görürsüz sonra... orada necə qarşılayanlar ya. Bilirəm, bakalım. Bilirəm. Qazaq Tovuz, Akstafa, eyni, zona eyni gözəl insanlar. Deməli biz... Çay qaşığı var. Var, əlbəttə ki. Bax, buradadır Nail, bax. Orada qəşək bizim tort da var. Tortla da çay içə bilərsiniz. Mən tort yemirəm, ona görə sizi, siz amma yiyə bilərsiniz. Nail, deməli, verilişlə bağlı sual vermişdim və istəyirəm cavablandırasam. Deməli... Yemək qalıb bir qıraq da, ay cəma, çay dəmləyir özünə. Hələ bilmir ki, bu kükü pişirəcək. Bir dənə çay içək, bir dənə yüngül var. Allahım, ya Rəbbim, ya. Çay içək, ya. Tamam, yenə zəngimiz var. Çox, bu güzəylər çox olacaq. Alo. Salamlayıram sizi də. Alo. Bir inansam, verilişinizə dururam. Duran kimi tez tribün açıb, tez spes kanalını basıram. Can Məlahət xanım, nə gözəl, xoş gördük. Alo, Məlahət xanım. Bəli. Buyurun, eşidirik sizi. Deyirəm, xoş gəlmişsiniz bizim verilişimizə. Sağ ol, qurban olun. Qonağınızı da salamlayıram. Can, çox sağ olun. İnan, bütün günü sizə baxıram. Yaxşı eləyirsiniz. Verilişinizi də. Yaxşı. Sizdən bir gözəl mahnı istəyəcəm. Mahnı istəyirsiniz, sevə-sevə oxuyaram. Reklamlardan sonra oxuyacağım, yaxşı. Bir dəfə koyunca görmüşəm. Aha. Diqqətlə, inansan sola belə əlimi sökəm, diqqətlə sizi izləmişəm orada. Harada? Məştəğə toyunda. Məştəğənin onların qadınlar toyu olur, orada görmüşəm sizi. Hə, can, ola bilər, olar, olar. Məştəğə toyunda, qadın toyunda deyir. Olar, diqqətlə baxmışsınız mənə, oy. Diqqətlə baxmışsınız, elə birdən bir əcədə sizi belə üzbə-üz görmək. Can, məni görmüşsünüz onda, nə xoş, nə gözəl. Öpürəm sizi. Bir gözəl mahnı istəyəcəm, sağ. Baş üstə, oxuyacam mahnı, söz verirəm sizə. Öpürəm sizi, Məlahət xanım, çox sağ olun. Təşəkkür eləyirəm. Və nə inirik? Çay dəmləyirsiniz, sonra başlayırıq küküyə. Çay dəmləyə, dəmləyə. Bəlkə mən doğruyum o kükünü, bu çaya özün attı ora ki... Şəbnəm xanım dedi ki, mən Şəbnəm xanıma dedim ki, mən düzəməli evdə yumurta, pomidor yumurta pişirə bilmirəm. Kükü, tamam, mən onu özüm doğrayacam gözdə. Sən çay dəmlə bizə. Şəbnəm xanım, özüm düzəldirəm. Hə, deməli... Bəli, sən danış, siz danışın, aha. Bu, YouTube-la televiziyanın arasında olan, belə deyək də, fərqdən danışım. Bəli. Hə, bax, əsas məsələ odur. Siz danışın, mən... Sizdə indi efirdə, bizdə... Bizdə efirdə hər ikinci gün, çərşənbə axşamı saat 23:00-da mənim bu narkotikdən əziyyət çəkən insanların... Çox aktual bir mövzudur. İnsanların, bəli, həyat hekayələrinin həm YouTube-da gedir, həm də bizim televiziyada, Space-də efirdə olur. Bax, belə bir nüans var. Həm YouTube, həm də televiziya, bəli. Biz gedib həmin o insanı çəkirik, fərqi deyirəm televiziya ilə. Bəli. Elə söhbətləri var ki, o televiziyalıq deyil. Yəni, efir çərçivəsi deyilən bir anlayış var, anlam var. Amma elə YouTube o çərçivələr sındırıb bugünkü gün. Bəs elə mənim də dediyi məsələ odur. YouTube-un da yenə öz çərçivəsi var. Bu da bizim, belə deyək də, ölkəmizin qoyduğu qayda qanunlar. Hansı ki, nəyinsə təbliği olmaz. Hansı ki, belə deyək də, söhüş olmaz. Nə olsun YouTube-dur? Onu da insanlar baxır, analar baxır, valideynlər baxır. Sadəcə olaraq fərq ondadır ki, misal üçün, YouTube-da Yəni, o bəzi sözlər var ki, onları yayımlamaq olur, amma efirdə olmur. Efirdə olmur, bəli. Yəni, televiziyada olmur. Təbii ki, jurnalist etikası var burada. Bəli, bəli, bəli. Ona görə fərq odur. İnsanlar da baxmaq istəyən... Müalicə alanlar əsas məsələ onlardandır. Yəni, sizin efirinizdən, nə bilim, yəni müalicə alanları çəkmişsinizmi heç? Bəli, bəli. Nəticə olaraq, yəni nəticə necə olur? Əlbəttə, əlbəttə. Nəticə, bax, artıq... Bax, neçə müddətə əldə eləyiblər müalicədən, sağlamlıqlarına qovuşublar və yaxud da sağlamlıqlarına qovuşandan sonra yenidən mi dönüblər ora, dönüş eləyiblərmi? Bax, bunlar mənə maraqlı olub əmişəm. Artıq biz 2 ildən çoxdur ki, narkomaniya ilə mübarizə aparırıq, xəstə insanları müalicə mərkəzlərinə yönləndiririk, gəncləri marifləndiririk, onların öz dillərindən, həyat hekayələrini danışırlar, gənclər də
bilirlər ki, artıq narkomaniya nədir. Məsəl üçün, mən bugün, siz bugün çıxın danışın efirdə, narkomaniya belədir, pisdir, eləmin, sizə gənclər soyuqqanlı baxacaqlar. Bəli. Yəni, elə də... Deyəcəklər ki, hamı deyir də yəni bunu. Eyni sözdür. Bəli. Amma bugünkü gün efirdə narkomanın deməyi ki, mən narkotika görə bunu itirdim, mənim bədənimdə bu yaralar əmələ gəldi, mən belə başladım, birinci bundan başladım, birinci bunu çəkdim, istifadə elədim, aldatdılar. Artıq gənclər ona inanırlar. Yəni, özlərini müqayisə edirlər ki, mən də belə ola bilərəm, eləməyim. Və iki ildən çoxdur ki, demək olar ki, Acun xan, 30-dan 40-dan çox insan büyük müalicə alıb, sağalıb, çıxıb. Yəni, təbii ki, ödənişsiz, pulsuz. Hansı ki, həmin o müalicə mərkəzləri ödənişlidir. Və bugünkü günlər, şükür Allaha, cəmiyyətimizdə pis işlər görmürlər. Hələ ki, xeyir işlər də görmürlər, amma əsas pis işlər görmürlər. Yəni, gedib, belə deyək də, bir çet narkotikdən ötürü, bəli, uğurluq eləmirlər, yalan danışmırlar, ona atmırlar, buna atmırlar, ona nə bilim, taksi şoförünə deyir ki, məni burada düşür, pul verərəm, deyir, hə, inanır o da. Sonra da Allahdır, o yazıq da indi 3 manata görə balasına. Olsun, çox yaxşı. Mən çox sevinirəm ki, həqiqətən də yardım edirik. Günü-gündən də çoxalır. Bəli, çox sevindirici aldı. Amma mən bildiyimə görə siz 44 günlük müharibə dövründə bizim qazilərimizi... Onlardan danışın. Mənə o vətən müharibəsində, o şücayətlər, o danışanda nələr yaşayırdılar, nələr hiss edirdilər. Gördüklərini bilsiniz necə, gözünün qabağında nə qədər insanlar şəhid oldular, nə qədər oğullar getdi və... Bunlar elələri vardır mı? Deyir, kaş mən də elə şəhid olardım, niyə mən qazi olurum? Ən çox məncə elə hamısı o sözü deyirdilər. Deyirlər ki, şəhid olmaq istəyirdik, amma qazi olduq. Bax, müharibə hələ başlamamışdı, 44 günlük müharibə. Bizim qəhrəmanımız, generalımız Polat Həşimov, rəhmətə gedən günü, şəhid olan günü. Onun səhərisi günü izdiham var idi, xatırlayırsınız, yəqin şəhər aləm dəymişdi bir-birinə, millət qalxmışdı. O heç unudulmayacaqdır. Hərbi komissarlığın önündə nə qədər izdiham var idi, döyüşə gedirik, döyüşə gedirik. Aprel döyüşlərində, bəli. Hamı nəsə eləyirdi, mən də dedim ki, mən də nəsə eləmək istəyirəm. Yuxudan ailədən mənim əskərlikdə olan komandirimiz var. Onlar da 1-ci Qarabağ döyüşlərinin iştirakçısıdır. Həmçinin də rəhmətli Polat Həşimovla Hərbi Akademiyada bir yerdə oxuyublar, yaxud haradasa bir yerdə xidmət edirlər gəncliklərində. Bununla müsahibə aldım Polat Həşimov haqqında və paylaşanda inanırsınız, yəni bir gün, iki gün ərzində 300-400 min adam baxdı. Nə gözəl. O qədər insan baxdı, yəni dedilər ki, bu cür insanların davamı gəlsin, bizim üçün fəxirdir, biz qəhrəmanlarımızı tanıyırıq. Və belə-belə-belə-belə 1-ci Qarabağ iştirakçılarının döyüşçülərini çəkdi və müharibə başladı. Müharibədən dərhal sonra 44 günlükdən müharibədən qayıdıb gələn başladım qazilərimizi, döyüş iştirakçılarını çəkməyə və gördüm ki, gənclərimiz sanki bu cür söhbətlərə acdılar. Bəli. Yəni, görməyiblər də, eşitməyiblər. Bəli. Və başladım onların həyat hekayələrini, döyüşləri haqqında danışmağa, eləməyə. İnan Allaha, yəni mən... Bir dənə şahidə olmadım ki, süyünü də olsa desin ki, misal üçün də, yəni ürəyində efirdə deyilir, bəzi sözlər dildə deyilir, amma əməldə yoxdur. Bizim o qazilərimiz, döyüş iştirakçılarımız çox belə, nə bilim sizə, sanki döyüşü gözləyirmişlər. Gedəcəyik, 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 bax belə. Çünki bilirsiniz nəyə görə, qəlbimizdə... Mən bir qadın kimi, hətta hələ kişilərimizi qoyuruq bir qırağa, mən bir qadın kimi həmişə düşünmüşəm, həmişə demişəm ki, hər zaman vətən yolunda canla başına, bir qadın ananın düşüncəsindən bir baxın. Yəni, mən də əlimə silah alıb gedərəm, vuruşaram erməninin qarşısında. Yəni, qorxmadan, çəkinmədən şəhid olaram. Bunu mən həmişə... Arzulamışam, inanmışsınız. Sizin qadanınıza varam. Həmişə. Amma bizim qeyrətli Azərbaycanın oğullarına eşq olsun, qardaşlarımıza, şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı versin. Bu mövzuda çox aktual bir mövzudur. Mən amma istəyəm indi hal-hazırda biz
Danışaq, Nail, YouTube'da ne eləmək lazımdır ki, tutuzdurasan? Yəni, belə sözün loru dildə də desəm, yəni ne eləməlidir ki, insan ki, gündəmdə qalmalıdır? Yəni, bu hal-hazırda insanların ən önəm verdiyi aktual bir mövzu nədir? YouTube çox belə ağır platformadır. Çox ağırdır, bəli. Çox işlətməyi də çətindir. Orada qoyulan şərtlər, qayda qanunlar da çox çətindir. Günü-gündən də sərtləşdirir YouTube-da. Belə deyək də, YouTube-da hər oğul baş çıxardanmı? Elə müğənnilərin də işlərini çətinləşdiriblər. Məsələn, türk mahnıları oxuyurduq biz istədiyimiz. İndi götürüblər türk mahnılarını. Deyirlər ki, icazə almalısınız və pul ödəməlisiniz, məsələn, filan kəsin mahnısıdır bu. Müəllif hüququ var. Rəsmən bizi əməlli başda eləyiblər belə maraqlı. Sıxışdırıblar. Sıxışdırıblar, çətinliyə salıblar və bu çətinliyindən çıxmaq üçün reklamlar ayırır. Yaş reklamlar bizi xilas eləyə bilərdi bu durumdan. Reklamlardır, sonra biz yenidən bərabər olacaq. Bəli, bəli. Bravo, bravo. Çox dəyərlisiniz. Çox sağ olun. Amma başa sala bilirik sizi. Ay, deyirəm də, bunda bu qəribə bir enerjili insandır. Deməli, hər kəsə onu arzulayıram belə. O qədər sevgi, gözəl dəyər arzulayıram, amma başa salmağı da arzulayıram. Başa salmamaq çox çətin bir şeydir. Bu arada təşəkkür edirəm, sən də gözəl bu çaya görə. Tarif səs üzrəm, tabafqa eləyə bilərəm. Çox qəribə bir çaydır. İnsanın qəribə bir enerji verir. Belə çox qəribə bir şeydir, yəni deyəcəm onu. Ümumiyyətlə, Kitayların, yəni Çinlilərin... Bu gecəsi səhərə kimi enerji ilə... Yata bilməyəcəm. Yata, iş, ancaq iş, mahnı atmaq, studiya. Mənə lazım deyil, sən Allah. Mən elə bütün günü onsuz da ora qaç-bura qaçdıyam. Elə gedib, hər bəlkə bir gecə bir mahnıdan zaddan yazaram. Partdadasız. Ay, mama, deyir ki, enerji olacaq. Deməli, Nail, nədən danışaq? Nail, sən ümumiyyətlə, sənin... Sənətin necə olub, bu gəlişin, bu işi beynində düşünmüsənmə, yoxsa anidən mi baş verdi televiziyaya gəlişin, yəni çox maraqlıdır, YouTube-a çıxışın? Acun xanım, mən 2005-ci ildən Space televiziyasında işləyirəm. Aa, 2005-də? Bəli, 19 yaşından. Aa, sən bizim kanalın, ay, nə gözəl, biz 2004 Azərstarlarıq da burada. Göz, mən əskərlikdə olanda Azərstar gedirdi, hərbi xidmətdə olanda. Sonra gələndən sonra biz... Burada işləmişəm 2005-dən. Şəbnəm montajörü. Hə, bəm deyir, Şəbnəm deyir ki, montajörü bu. Montajçıydı. Bəli. Hələ, bugünkü gündə bəzi verilişlərin montajçıyam. Bəzi deyəndə banu verilişinin. Aha. Və ümumiyyətlə, montajçılar həmişə nə istəyir? Sözünüzlə bu sahənin adamsız. İstəyir ki, öz işlədiyi videoları, hazırladığı, oradan buradan elədiyi materialları insanlar görsün də. Mən bunu düzəltmişəm, mən bunu edirəm. Ən yaxşısını təqdim etməsir, bəli. Özdə ən güclü deyərdim ki, həm rejissor, sonra gələcəyin operatoru montajorlardan olur. Nəyə görə? Çünki montajor bilir nə lazımdır. Məsəl üçün, Aygün xanımın az öncə oxuduğunuz mahnı üçün klip çəkilirsə, gətirib rejissora verilir, düz demirəm? Çox doğru deyirsiniz. Amma rejissor... Kənan özü məsələn montajı edir, öz işlərini əvvəllər. Sonra məsələn, çox doğru, razıyam. Rejissor montajı bilməsə, bilib də əvvəlki montajı, əvvəllər montajör olmasa, özü montaj edirsə, o zəif olacaq. Doğru deyirsiniz. Montajı mütləq. Amma montajı bilməlisən ki, sən fikirləşəcəm ki, mənə, bax, orada məsəl üçün, bu kadrlar lazımdır, bu kadrdan sonra işıq belə olmalıdır, bu olmalıdır, bu kamera lazımdır, bu aparatura. Bunu bilir montajör. Rejissor da gəlir həmişə montajörlə məsləhətləşir. Bəli. Ona görə mən elə belə işləyə artıq dedim ki, mən niyə bir nəsə çəkməyim? Aha. Yəni, təqdim eləməyək də. Bu dəqiqə televiziya olmasın, var sosial şəbəkələr. Çox doğru, bəli. Nəsə, insan, biz siz necə, yeniliyi kəşf eləməlidir. İnsan daim axtarışda olmalıdır, tapmalıdır və təqdim etməlidir. Sizdə o var, maşallah, o potensial var. Çalışıb daha da, necə deyim, bununla kifayətlənməyim məncə. Yəni, düzdür, işlədiyiniz mövzular bu narkomaniyadır, ondan sonra vətənpərvərlik. Yəni, bunlar hamısı çox gözəldir, amma yenə də axtarışdır. Məsələn, beyninizdə nə var ki, məsələn, nə eləyə bilərəm, yenilik ola bilər, kimlərdən mən, necə ki, bu narkoman insanlar müalicə olurlar, halları necə olur və ondan başqa nə nəzərdə tutursunuz? Nəzərdə tuturam, planım da var, istəmirəm deyim. Hə, demək istəmirsiniz. Bu dəqiqə belə müəllif hüququnu
oğurlayanlar deyək də, ideya oğurları çoxdur. Ona görə... Deməyin, doğru edirsiniz. Tamam, ona görə siz deməyin, biz də Mehriban xanımla danışacaq. Mehriban xanım, sabahınız xeyir. Ay, sabahınız xeyir, Aycun xanım. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? 100% Zimərdəkan, Şübəlan, oralardan zəng vurmuşsunuz. Yox, mən 6-cı mikrorayondan yığıram. Mən sizə demək olar, salamlar verilsin, çox vaxt yığıram. Bəzi vaxtı mən sizin mahnınızı imeniniz fark edirəm, ona qulaq atıram. Ay, nə göz, salamlar verişinə o qədər dəyərli səni. Bəli, bəli, bax, elə bir ki, siz bir dəvə dələ mənim adını çəkdiniz. Aa, siz o Mehriban xanımsız. Bəli, bəli, bəli. Mən sizi necə axtarırdım. Nəhayət ki, mənə də zəng vurdunuz. Deməli, salamlar verişinə zəng vurur. O, istədiyiniz musiqini sifariş eləyə bilərsiniz. Və Mehriban xanım da zəng vurur hər dəfə, Aygül xanımdan. Deyirdim, görəsən, o hansı Mehriban xanımdır, o kimdir? Nəhayət mən sizi tapdım. Sizə çox təşəkkür eləyirəm. Sadiq pərəstişkarlardansınız. Necəsiniz? Çox sağ olun, Nacim xanım. Çox sağ olun. Danışın, görüm, necə oldu? Məni necə sevmişsiniz? Necə bəyənmişsiniz? Mən sizə təşəkkür eləyirəm ki, elə bir gözəl əsər ortaya çıxartmışsınız. Mən onu doğrudan sevə-sevə qulağa atıram. Tək efirdə yox, televiziyada yox. YouTube-a girirəm, ancaq o mahnını qoyuram, iş yerində qulaq atıram. Rabil yaradıb da, Rabil Səfərli. Musiqisi, aranjuma. Yəni, ifası kimi çox gözəl, mükəmməl ifa eləmişsiniz. Səsinizə qüvvət, səsinizə sağlıq, canınıza sağlıq. Çox gözəl, çox gözəl. Çox təşəkkür edirəm, Mehriban xanım. Hər zaman vaxt belə qalın, hər zaman, necə deyim, sadiq pərəstişkarlardan olun. İnanın ki, qarşıda hələ bundan da gözəl musiqilər, bundan da gözəl mahnılar olacaq, böyük konsert olacaq. Bir neçə aydan sonra gəlib dinləyəcəksiniz, izləyəcəksiniz, sevə-sevə də hər kəsi inşallah ki, o konsertdə görmək istəyəcəm bütün sevərlərimi. Bir müddət bundan qabaq, burada Azadlıq metrosunda, Heydər Parkında siz də çıxış elədiniz. İməniniz sizin çıxışınızı mən WhatsApp-da, ancaq statusunda, WhatsApp-da, Instagram-da ancaq onu paylaşıram. Can, siz oradaydınız. Çox gözəl. Bəli, bəli, bəli. Ay, nə gözəl, gəlib bəs şəkil çəkdirərdiniz də mənlə. Hə, heç. Niyə gəlmədiniz bəs? Hə, ürəyim çox istədi, amma alınmadı. Mütləq növbəti izləyin, növbəti konsertdə sizi gözüm axtaracaq. Bəlkə də mikrofonda birdən qışqırdım, dedim, hanı Mehriban xanım? Dedən elə gözəl olar, qatı-qatı gələrəm. Çox, deyəcəm bu, mən dedim, eləyəcəm onu. Ay, eləyin, çox sağ olun. Siz sağ olun. Çox sevirəm sizi, çox sevirəm. Əgir, səsinizi sevirəm, özünüzü sevirəm, xanımlığınızı sevirəm. Hər şeyiniz mükəmməl, yerli-yerində, çox gözəl, aparcılığınız çox əla, çox əla, çox pozitivsiniz, çox efirə yaraşırsınız. Çox sağ olun. Sizi çox sevirəm. Minnətdarım. Siz mənə dediyiniz sözə, mən də sizə təkir, beləcə qalın, bəyişməyin. Baş üstə. Çox gözəl. Çox təşəkkür edirəm, Mehriban xanım, öpürəm sizi. Minnətdaram, belə gözəl zənglər gələndə, bir düşündə səhər-səhər səni belə tərif atəşinə tutublar, sənə belə gözəl sözlər deyil, heç getmək istəmirdim reklamlara, amma reklamlardır, reklamlar. Bəli, bəli, biz davam edirik Mehriban xanımın gözəl təriflərindən sonra, davam edirik. Nail də deyir ki, nə qədər reklam olur? Mən də reklam arasında olan bu sözləri çatdırıram. Nail də deyir ki, nə qədər reklam olur? Deməli, bizim verişimiz baxımlıdır da, Nail. Reytinglidir, bizi hər yerdə. Bəs ona görə buraxmırlar da tətilə bizi. Hamı bütün tətilə çıxıb istirahətə gedir, bizim rəhbərlik deyir, ay gün, sən qalacaqsan, sənə hələ tətil olmaz, tezdir. Sevə-sevə, dəyərli rəhbərimiz, sevə-sevə. Mənim space mənim çox dəyərlimdir, çox özəldir. Çünki bu kanalda göz açmışam mən, efirin nə olduğunu burada görmüşəm. İfaçı kimi əlimə mikrofonu bu kanalda almışam. Və demək qismətimdə var imiş ki, nə vaxtı zaman gələcək, aparıcı kimi tamaşaçıların önünə çıxacaqsam. Və daha sonra da hələ aparıcılıqdan da başqa, yəni Nuşican verişindən başqa hələ yeni sezonda bəlkə də böyük bir səhnəli oxumaq verilişi, yəni böyük bir, gözəl bir layihədə ola bilər, amma yenə də bizim rəhbərliyimizdən asılıdır bunların hamısı. İstəsələr olacaq inşallah. Nə olsa bizim üçün xoşdur, çünki bura özəldir, bura mənim üçün çox özəldir və Nail üçün də həmçinin kanalımızın 2005-ci ildən burada çalışırsınız. Nə yaxşı Nail bu kanalı qoyub getmədin? Bax, bu orası
gözəl sualdır. Nə yaxşı, mən qəşəy bir sual verdim, Allah sənə şükür. Yeməkdən başqa sual verirəm. Montajör üçün, yəni bizdə iş qrafiki bir gündən birdir də. Yəni, digər kanallara da gedə bilərdim, digər kanallara da gedə bilərdim. Bax, ona görə deyirəm də. Amma bir-iki dəfə getmişəm, biziz nətərdir? Adam bir evə öyrəşəndə, ikinci evə gedəndə tınzıxır. Sən tərəzi bürcü deyilsən amma. Amma əqrəbsən, amma tərəzilərinin xüsusiyyəti var səndə. Ona görə uyğunlaşamıram. Yəni, özümü deyirəm, işləyə-işləyə deyirəm ki, bu space-də belədir, amma burada elə belə deyil. Deyil, ayda, mən də eləyəm. 100 manat artıq verirlər, amma qoy qalın burada rahatçılıq, doğmalıq, uyut, komfort. Dostlar, öyrəşimi səyir, sanki öz ev. Necə gəzməyə gedəndə adam deyir ki, bircə tez evə getsəydim, həmin söhbətdir bax. Deməli, bax görsən, sən də bura. Bəli, ən önəmlisi bax budur ki, insan işlədiyi məkana, işlədiyi iş yerinə öz evi kimi baxmalıdır. Həqiqətən, yəni burada öz evində necə təmizsən, necə saxtalıq eləyə bilmərsən evində olanı. O da iş yerində də önəmlidir. Sən bunu hiss eləyib yaşamısansa, bir ömür bunu mən güvənləsi insansan və hər zamanda belə qal, belə də qalacaqsan, doğrudan da çox xoşuma gəldi o sözlər. Mən də eləyəm çünki ona görə Nail. Saçımızı ağartmışıq. Nail, bəs deməli, hansı sual istəyərdin sənə verim? Yəni, özümə maraqlı olan bu gündəmdə bu dəqiqə hal-hazırda nəyi istəyərdin tamaşaçılara çatdırasan? Bu, səhər tezdən olduğuna görə, yəni insanlar səhər həyatına yeni başlayıblar olduğuna görə, bu, ağır mövzu olduğuna görə, bunu ağırı yüngülləşdirək. Mən də ona görə çox belə üzərinə getmirəm ki. Bilirəm, bax, istərdim ki, sual verilsin, məsəl üçün, cavabını özüm verirəm elə. Bəli, bəli, buyurun. Ümumiyyətlə, bu bəlaya düşən insanlar, bəli, bəli, gənclər olur. Demək olar ki, çoxu gənclər olur. Bunlar da nədən düşürlər? Amma sözümü kəsirəm, amma dövrün ən aktual mövzusudur. İstəyir səhər efir olsun, istəyir axşam efir olsun. Məncə, hər yerdə, hər zaman bu mövzu haqqında danışmaq lazımdır. Gənclərə nümunə olmaq lazımdır. Gənclərə göstərmək lazımdır ki, tutduğunuz yol, o hansı yol, o yaxşı yol deyil. Dönün, davayla, dalaşla, qırğınla, döyməklə, söyməklə deyil də başa salma. Necə uşağı başa salırsa, nə bunu eləmək olmaz, əlin yanar. Buna toxunma belədir. Həmin o söhbəti. Buyur, Nail, buyur. Gənclər, ümumiyyətlə, gənc oğlanlar, mən özüm də gəncliyim olub, 18-17, ta ki 25-24 yaşa kimi, bunlarda bilsiniz nə var, nə olub mənim özümdə də? Kişilik, bax, kişiyə aid xüsusiyyətlər istəyirik ki, olsun da. Məsələn, əskərlikdən çıxanda həmişə demiş ki, biz əskərlik çəkmişik, hərbi xidmət, kişi kimi hərəkət eləmişik. Gənclərində bu cür insanların başını, mənim də o başıma gəlib, alladırlar ki, kişi hər şeyin dadına baxar, istifadə eləyər bir dəfə. Ay, sağ ol, doğrudur. Amma arxasınca düşməz. Amma mən deyərdim ki, məhz kişi onun dadına baxmaz. Bəli. Yəni, sən gələcəkdə kişi kimi öz kişiliyi saxlamaq istəyirsənsə, narkotik vasitələrin ən yüngülünə belə əl uzatmamalısın. Bəli. Kişi odur. Biz dönə-dönə bunu sizlərə çatdırırıq və Nailin YouTube kanalındakı verilişləri izləyin, dəyərli tamaşaçılarımız. Bizim kükümüz də, mən istəyirəm göstərək, bayaqdan danışırıq. Məncə pişər, indi biz bunu qəşək-qəşək kəsək. Naillə bərabər şəkildə hazırlamışıq. Mən doğramışam, Nail də qarışdırıb. Qarışdırıb, bəli, pişib artıq. Yəni, bunu çevirməliyik indi biz. Bunu belə-belə. Evdə mən necə edirəmsə, elə doğrayacam. Sizə eşq olsun da, siz yəni çox qadın olaraq kişidən də çox iş görürsünüz. Həm pişirirsiniz, həm düşürürsünüz, həm hazır evi təmizləyir. Evi təmizləyir, özü xadimə var. İnanırsan, onu da mən eləyirəm özüm. Düzdür, kömək də olur, amma yəni gündəliyi nə danışırsınız? Ev işi mənim dünyada gördüyüm ən çox. Bayır çöl işi mənim üçün ən asandır. Ən dəhşətlisi ev işidir, Nail. Çox çətindir. Uşaqlarla, uşaqlarla. İndi təsəvvür gəti, buradan mən çıxıram, başqa bir verişdə qonağam. O verişə gedirəm, o dostumdur. Başqa verişdə Zümrüdün verişində olacam. Tamaşaçılarımız istəsə baxarlar. Ayrı bir telekanalında. Deməli, yəni yorğun olsam belə razılaşdım getməyə. Çünki çox dəyərlimdir. Və bir də düşün, evə gedib yemək hazırlayacam uşaqlara. Dincəlmək yoxdur, ondan sonram da proqramlarım başlayır, axşam proqramlarım. Şov proqramlar, səhnə. Mən bir dən sual verə bilərəm sizə. Buyurun. Bax, siz evdə uşaqlarınızda bu narkomaniya ilə bağlı
hər hansı bir məlumat xarakterli nəyin işsiz, nə iş görürsünüz? Mən heç bir şey demirəm, çünki onlar hələ onu başa düşmürlər, yəni hələ sosial şəbəkədə də falan olun, mən görməmişəm ki, bir görsünlər. Yəni, onların mənə maraqlı bir sualı olsa, təbii ki, çox gözəl başa salaram. Mən ümumiyyətlə düşünürəm ki, dava yolu heç nəyi demək lazım deyil. Məncə, siz də məndən razılaşarsınız. Əlbəttə, əlbəttə. Gərək uşağa da belə onu elə başa salasan ki, uşaq da qorxmasın. Uşaq elə bir başa düşsün ki, bu ziyandır. Yəni, qorxaraq yaşamaq lazım deyil həyatda. Başa düşmək lazımdır ki, bu sənə ziyandı, zərərlidir, budur. Yoxsa qorxa-qorxa, nə bilim. İndi bəs, dediniz ki, deməyəcəksiniz yeni layihə haqqında. Mən çox istəyərdim bilmək, o yağ azdır, belə ziyalara belə. Yeni layihəviz. Yeni layihəni demək istəmirəm, yəni deməyək də, çünki ona uyğun ola bilərlər hansısa televiziya kanalında, youtuberlər falan. Bəli, bəli, tamam, razıyam, doğru deyirsiniz. Bunu biraz da artıraq, qoy, bu da qəşək pişsin. Sizin nə planınız var bu yeni mahnı ilə? Söhbət bu müğənnilikdən. Mənim planlarım, plan sevmirəm, amma indi Allahın izni ilə, xoşum gəlmir planlarımız belə danışanda, Allahın xoşu gəlmir. Mənim heç bir şey, gör nə qəşək qızarım, görürsən, qıpqırmızı olub, istəyəndə heç belə qızarmır. Deməli, konsertə hazırlaşırıq, hər dəfə deyirəm, inşallah dekabrda Beynəlxalq Muğam Mərkəzində, dəyərli izləyicilərimiz, Ulu Öndər ili də bildiyimiz kimi bu il, hər kəs sanki bir hesabat konserti verdi, verirlər müğənnilərimizdə və inşallah ki, mən də hesabat konserti olaraq və bunun çox böyük bir reklamını eləyəcəm. Çünki inanın, o qədər mənə deyirlər ki, konsert istəyirik və deyirlər ki, Beynəlxalq Muğam Mərkəzi balacadır da, yəni böyük bir yer olsun Respublika Sarayı. İnşallah orada da olacaq, hələ birinci Muğam Mərkəzində yığışaq. Təşəkkürlər Nail sizə. Çox sağ olun, gözəl efir üçün, gözəl məlumatlar, söhbətlər üçün. Hər şey çox mühtəşəm idi. Çox sağ olun. Siz sağ olun ki, dəvət elədiniz. Komandağıza təşəkkür edirəm, dəvət elədiniz. Yəni, gənclərə yenə deyirəm ki, səhər tezdən ağır danışmaq istəmirik, mövzu ağır olduğuna. Yəni, uzaq olsunlar bu pis-pis istifadələrdən, asıllıq yaradan istifadələrdən, narkomaniyadan uzaq olsunlar. Ən azından istifadə eləyəndə bir girsinlər bizim kanalda. Həyat hekayələrinə baxsınlar ki, birinin həyat hekayəsinə baxsın ki, bir dəfə istifadə axırı gəlib nə olur, necə olur. Bəli. Valla, bizim gənclər ancaq idmançı olmağa, döyüşçü olmağa, daha sonra türkükdə dalaşan, vuruşan, elə bir oğlanlar, kişilərik biz. Doğru, doğru. Amma narkomaniya, narkotik, onlar bizə yaraşan deyil. Bizlik deyil, bizim zamanlara yaraşmıyor. Tam razıyam, çox təşəkkür edirəm. Mövzu hər zaman aktual bir mövzudur ki, hər kəs bu haqda danışır. Və inşallah ki, buradakı mövzular, danışıqlardan bir nəticə çıxardarlar. Və təşəkkürlərim ST Butikə Samirə xanım, çox təşəkkür edirəm. Bu yay məni gözəl geyimlərlə təmin etdiniz. Çox sağ olsunlar ST Butik əziz xanımlarımız. İnstagram səhifələrinə girin, baxın, gözəl geyimlər var. Və sabah yenidən görüşmək ümidi ilə deyirəm. Öpürəm sizləri. Görüşərik inşallah. Hələlik.